Mən İskəndər Vüqar Xankərəm oğlu dövlət imaəndəsində oxumuşam, detdomda oxumuşuq. Məktəbi qutardıq, texnikum oxuduq. Ondan sonra bu evi torpağa aldım, ailə qurdum. Mənim 4 dənə övlad uşağım oldu. Down sindromlu xəstə uşağımdır. Mən müraciət eləmişəm Abşeron icra hakimiyyətinə. Baxmayıblar mənim şikayətimə. Əsas şikayətləriniz nə ilə bağlıdır? Şikayətim 2 dənə 17 mərtəbə detdomlar üçün bina tikilir. Amma mənə təqdim edən yoxdur, mənə deyən yoxdur ki, verilir, verilmir. Nədəndir? Yəni ki, mən bilmirəm 4 dənə körpə uşağı saxlayayım, Down sindromlu xəstə uşağı saxlayayım. Bilmirəm evimi tikim, yəni hələ imkan yoxdur, gəlir yoxdur ki, mən ev tikim. Suyun içində, divarlar nəmişliyin içində, yağış yağanda bura su olur, diri. Külək təsəndə divarlar hamısı çat-çat, içi külək qalxır. Küləyin səsi də elə bax, indi nağdı evə gəlir, küləyin səsi. Yəni ki, dövlətdən də tələb elədiyim odur ki, bu 2 dənə 17 mərtəbə tikilir yetim uşaqlar üçün bizə niyə verilmir? Yəni ki, yəni xahiş edirik ki, verilsin, bizə yardım olunsun. Bir də 3 aydır mənim uşağım, 4-cü aydır mənim uşağımın pensiyası verilmir. Down sindromlu xəstə uşağımın pensiyası verilmir. Onda ki, getdik, danışdıq, yoxlatdıq, baxdıq kompüterdə bir həkim səhv yazıb. 2007-də uşaq dünyaya gəlib, 2001-in Down sindromlu onunla daxil olunub. Down sindromlu. Yəni texniki səhv olub. Texniki səhv olub. Bunu bildik, amma deyir, pensiyaya nə vaxt düşsə, o 2-3 aylıq pensiyaya verilməyəcək. Da bundan sonra deyir, əvvəlcədən pensiya alınırdı mı? Əvvəl pensiya alınırdı. 1-2 ay da gecikdirirdik komissiyasını. O 1-2 ayı birdən verilirdi. Yəni toparlanıb komissiya keçəndən sonra qüvvəyə minən də birdən verilirdi. Amma indi isə təzə qərar olunub ki, nə vaxt komissiyaya düşdünüz, o tarixdən verilir. Bizim də həkimlərimizin texniki səhvi bu uşağın pensiyası deyir ki, nə vaxt qüvvəyə mindi, onda da. Yəni mən bir söz demirəm. Yəni ki, amma ki istəyirəm pensiya, uşağın pensiyası da düzəlsin, verilsin. Və mənə ən azı dövlət bir 50%, 40% köməklik eləsin. 4 uşaq hal-hazırda çox uşaq sayılır. Bəs sosial yardım, yəni... Yox, sosial yardımı mən getdim neçə dəfə Sosial Müdafiə Nazirliyi haradasa bu Nizami metrosundan çıxıb, o üzbəyüz hündür bina vardı, ora bizə yola saldılar. Orada dedilər ki, oradadır. Biz getdik ora, çox gəl-get elədilər, çox sənət istədilər. Yəni, biz o sənətləri aparım, təqdim elədim, intina, 3-4 dəfə intina gəldi. İntina gələndən sonra getdim, öyrəndim ki, niyə görə intina gəlib. Deyir, heç bir yanda işləmirsiniz. Heç bir yanda işləmirəm, mən özüm, yəni xəstə adamam. Dövlət məni əskər aparmayıb. Bir qəpik pul verməmişəm ki, məni saxlasınlar. Özüm, yəni xəstə olduğuma dövlət məni əskər aparmayıb ki, sən xəstə uşaqsan. Xəstələrin yeri yoxdur orada. Xəstəyəm, pensiya verilməyib. Əgər dövlət deyir, xəstəsənsə, səni əskər aparmayıqsa, pensiya verilməyib. Sonra xəstə olduğum üçün də, yəni dövlət işinə əskərə getmədiyimə görə götürməyiblər. Ki, sən əskər getməmsən, səni dövlət işinə götürmürük. İş yeri biraz çətinləşir məndə. Sosial da vermirlər ki, sizin müəyyən problemləriniz var ki, ildə 340 manat, 400 manat qaz işlədmişsiniz, işıq işlədmişsiniz. Siz ildə haradasa işlətməli idiniz 80-100 manatlıq ki, yəni yox kimi yerdə dövlət sizə yardım eləməlidir. Sosial ona görə düşmür. Ya da ki, haradasa iş yerin olmalıdır ki, sən 150-200 manat pul almalısan, uşaqlar çox uşaqlı olduğundan qalan uşaqların da üstünü dövlət düzəldir, sosial verir. Yəni, belə deyiblər, vermir. Mən də Mehdiabad icra nümayəndəsi Bayram müəllim var. Ona müraciət eləmişik. Yəni, eyni sözlərdir. Yəni, neçə ildir, 3 ilə yaxındır ki, mən müraciət edirəm icra hakimiyyətinə, icra hakimiyyətinin nümayəndəsi Bayram müəllimə, Əbülfət müəllimə. Sonra bu məktublarla bağlı mən cənab prezidentə məktub yazmışam.
Mehriban xanıma, xanımımıza məktub yazmışam. Down sindromlu xəstələr dövlətin nəzarətində olan xəstələrdir bunlar. Bununla bağlı müraciət eləmişsiniz? Yəni vəziyyət nə yerdədir onunla bağlı? Onunla bağlı müraciət eləmişik. Onunla bağlı bizi Nərmanovda Bərpa xəstəxanasına göndəriblər. Orada müalicə alınır. Bir də neftçilərə göndəriblər. Orada müalicə alınır. Onları bəli, onları eləyirlər. Onlara Down sindromlu xəstə uşağına görə bir problem yoxdur. Sadəcə olaraq 4 aylıq onun pensiyası verilmir. Bu indiyə kimi 12 yaşına kimi alır. Bu yanvarın 1-dən bunun pensiyası kəsilib. Kəsilməyib, ha? Yəni ki, həkimlərin ucubatından texniki səhvlər olur. Nəsə bir səhv eləyir, neçə dəfə komissiyaya gedir. Texniki səhv olur, ona görə vermirlər. Yəni bu belə, yəni deyilmir ki, yəni veriləcək, vermir, amma deyir ki, nə vaxt qüvvəyə mindi, ondan veriləcək. 3-4-3 ayın, 2 ayın batacaq, yəni o verilməyəcək. Sonuncu dəfə kimin qəbulunda olubsuz bu məsələ? Sonuncu dəfə mən Mehriban xanımın qəbulunda oldum, amma onun nümayəndəsi orada idi, Məlahət xanım idi. Məlahət xanım məktubu açdı, oxudu, baxdı, dedi sənə yardım düşür, sənə dövlət ev ayırır, sənə hər bir yardımlar olunmalıdır. Dedim, o olunmur. Dedi, get icra hakimiyyətinə biz ASOB-u tapşırıq verəcəyik, icra hakimiyyəti sizə yardım edəcək. Mən də gəldim evə. İcra hakimiyyətindən son müddətdən sonra, yəni bir 10 gün, 15 gün səhv eləmirəsi keçdi, çağırdılar məni. Dedilər, sənin problemin nədir? Deyirəm, mən problemim, mən öz ailəmi saxlayaram. Çətinliklə də olsa, əzabla da olsa saxlayaram. Mənim evim yoxdur. Suyun içində yaşayıram. Mənim uşaqlarım suyun içində yaşayır. Mənə ev lazımdır. Deyir, bizə dövlət göndərir bu məktəbi. Sən gedib şikayət verirsən, qəbuluna düşürsən, dövlət bizə göndərir. Amma pul ayırmır. Pul ayırsın ki, biz sizə verək. Deyir, siz, sən də get Sosial Müdafiə Nazirliyinə. Orada getmişik, neçə dəfə müraciət eləmişik. Oradan da bir, yəni cavab demirlər. Düzgünlük də heç nə demirlər də. Yəni bizim dövlətimizdə dövlət qurumlarından, mən Sosial Müdafiə Nazirliyindən, icra hakimiyyətindən, sonra Mehdiabadda icra nümayəndəsi Bayram müəllim, sonra bələdiyyə Əbülfət müəllim. Onlardan bir dəqiq söz götürmürəm. Yəni demirlər ki, mənə nə üçün verilmir, nə səbəb verilmir. Mən onun dəqiqliyini öyrənmək istəyirəm ki, yəni dövlətimdən xahiş edirəm ki, bu 2 dənə bina tikil yetimlər üçün, 4-10-da oxuyanlar üçün, 17 mərtəbə masazırda tikilir. Bunu bəli deyir, televizorda dedilər. Amma bizə verilmir.